Qarabağdakı qondarma rejiminin liderlərindən olan, hazırda Azərbaycanın İstintaq Təcridxanasında saxlanılan Arayiq Arutyunyanın bir vaxtlar Xankəndidə istifadə etdiyi iş otağından görüntülər yayılıb. Yeni Sabah AZ məlumat verir ki, AZ TV-nin yaydığı görüntülərdə otağın darmadağın olduğu səliqəsizliyi diqqət çəkir. Video görüntünü çəkən şəxs şərh edir ki, Azərbaycan ordusu əskirlərinin qorxusundan separatçıların administrasiya rəhbərliyi danışdığı telefonun dəstəyini də üzərinə qoymayıb, tələm-tələsik canlı götürüb qaçıb. 2020-ci ilin 44 günlük vətən müharibəsində Ermənistanın baş naziri Nikol Paşinyan telefondan asılı qalmışdı və dünya liderlərini davamlı zənglərlə bezdirirdi. 2023-cü ilin 19 iyul sentyabr lokal antiterror tədbirləri müddətində də Xankənddə oturan qondarma rejimin administrasiyası rəsmiləri eyni aqibəti yaşayıblar. Görünür ki, qaçaqaç düşdüyündən telefonun dəstəyini də üzərinə qoymağı yaddan çıxarıblar. Karabağ yeganə məsələ idi ki, bütün cəbhələrdə toqquşan tərəflər, Rusiya və Qərb bu məsələdə birləşir, ortaq nöqtədən Erməni marağından çıxış edirdi. Hətta Ukraynada toqquşan Qərb və Rusiya anti-terror tədbirlərindən 2 gün öncə belə 17 sentyabrda İstanbulda gizli görüşərək Laçın yolunun açılması, Bakının qarşısının alınmasını müzakirə etdilər. Azərbaycan bütün bunlara rəğmən öz suverenliyini təmin etdi və təkcə post-sovət məkanında yox, 21-ci əsrin dünyasında bunu edən ilk ölkə oldu. Bu sözləri politoloq Asif Nərimanlı Xankənddə bu gün prezident İlham Əliyevin Azərbaycan bayrağını qaldırması ilə bağlı əlavə edib. O əlavə edib ki, ermənlər bir gün ətraf 7 rayonu qaytaracaqlarını bilirdilər. Bu ərazilərin işğalı da bu felzona yaratmaq və danışıqlarda keçmiş Dağlıq Qarabağı barter etmək məqsədi daşıyırdı. Ancaq ağıllarına belə gətirə bilməzdilər ki, bir gün ikinci erməni dövləti ləğv olunacaq, Xankəndinin mərkəzində Azərbaycan bayrağı dalğalanacaq. Əliyev bunu bacardı, Azərbaycan ordusu bu tarixi yaratdı. Xankəndi, Xocalı və Əskəran qəsəbəsi, Xocavənd, Ağdər artıq üçrəngli bayrağımızın, suverenliyimizin altındadır. Və artıq bizə nə səs yazmaq yox, sadəcə izləmək qalır.